Uruzka koydu. Əsas vətənlər, dəyərli dostlar, biləsiniz ki, bizim də kifayət qədər səviyyəli ziyalılarımız və siyasətçilərimiz olub, biz onları vaxtında eşitməmişik. Gəlin, indi eşitək olmasa, gec də olsa. Sovet İttifaqı dağılandan sonra Rusiya hakimiyyəti, Rusiya siyasi elitası Sovet İttifaqı, Sovet İttifaqını bərpa etmək və imperialist siyasəti davam etmək qərarında idilər. Ona görə bütün bu münaqişələrin səbəbkarı Rusiya buna görədir. Məsələn, konkret surətdə götürək Ermənistan, Azərbaycan deməli, müharibəsini. Bunu Rusiya niyə görə təşkil edir? Ona görə təşkil etdi ki, Ermənistan 100% Rusiya tərəfindən işğal olunmuşdu. Ermənistanın heç bir siyasi iradəsi yoxdu. Ermənistanın bütün deməli, rəhbərliyi Moskvadan təyin olunur və Moskvadan çıxarılır. Amma Ermənistandan fərqli olaraq Azərbaycan müstəqil dövlət. Azərbaycanın hakimiyyəti birinci gündə müstəqil olur. Sovet hakimiyyəti yığılandan sonra Elçibəy və Xalq Cəbhəsi müstəqil hakimiyyəti idi. Rusiya dəfələrlə Azərbaycanı öz deməli himayəsi altına can atmağa gəldi. Mən bütün bu danışıqlarda iştirak etmişəm. Pavel Qraşov Azərbaycana gəldi nümayəndə heyəti. Ondan sonra tələb nə idi? İcazə verin, heç olmasa Azərbaycan torpağında deməli Rus sülhməranlıları gəlsinlər və sizin işğal olunmuş torpaqlarda Rus sülhməranlıları qayda qanunu yaratsınlar. Dostlar, bu sözlər deyilib 15-20 bundan qabaq ha. Allah qəni qəni rəhmət eləsin. Vəfa müəllimə öləndə Azərbaycan hakimiyyəti onu o qədər urubatsız dəfn elədi ki, Allah rəhmət eləsin. Qraşova da yox dedi. Ondan sonra General Karlukov, Qraşovun müavini, dəfələrlə Bakıya gəldi, Heydar Əliyevdən xahişlər etdi ki, icazə verin, sizinlə bərabər deməli, havadan qorunma sistemini yaradaq. Yəni, Rusiya bizim havadan sərhədlərimizi alır əlinə və havadan bizi qorumağa kömək edir. İcazə verin, Ermənistandakı kimi sizin sərhədlərinizi, Rusiyanın qoşunları sizinkilərlə bərabər qorusun. Bunun hamısını biz yox dedik. Ondan sonra bu təhlükəsizlik müqaviləsi təşkilatı, ODKB deyirlər Rus dilində. Biz onun iştirakçısı deyilik, onda bəhanə gətirdik ki, Rusiya bizə möhkəm təzyiq edəndir, biz orada iştirakçı ola bilmərik. Çünki Ermənistanla müharibə vəziyyətindeyik. Biz nə cür müharibə vəziyyətində olduğumuz dövlətlə gəlib bir deməli müqavilə çərçivəsində müttəfiq olaq. Siz bu işğala son qoyun, ondan sonra biz daxil ola bilərik. Amma sözsüz ki, bu işğalın deməli təşkilatçısı Rusiyanın özü olubdu. Ermənistan tək olsa, ömründə Azərbaycan torpaqlarını işğal edə bilməzdi. Rusiya ordusu bizim torpaqların işğalında aktiv surətdə iştirak edir. Siz təsəvvür edin ki, Azərbaycanın onda milli ordusu yox idi. Amma Rusiya Ermənistan üçün kəşfiyyat, havadan kəşfiyyat, bizim haradana, mən nə bilim, xalq batalyonları, müqavimətlər var və s. Hamısını gözdən öyrənmişdi, bilirdi. Ondan başqa, bu Sovet dövründəki bu Ermənistanla Azərbaycan arasında deməli, müharibə vəziyyət əmələ gəldi. Azərbaycanlıların deportasiyası başladı. Etnik təmizləmələr başladı. Azərbaycan hakimiyyətinə Moskvadan əmrlər gəldi ki, Azərbaycan xalqını tərk silah edir. Azərbaycan xalqının ov tüfəngləri də əlindən alındı. Kəndlərdə, məsələn, soyuq silahı da kəndlərin əlindən alındı. Azərbaycan gəncliyi bu faktları bilmir, dostlar. Biz siz nə qədər bədbax gündə olmuşuq biz. Azərbaycanı idarə edənlər bilirsən də binamız ləqəsli olub çox əksəriyyəti. Erməni avtomatla gəlib mənim anam bacımın üstünə Qarabağda. Mənim Azərbaycan hakimiyyəti Mayaz bin Təllibovundan və Vəzirov. Bunlar Azərbaycan xalqının silahın əlindən alıblar. Başa düşürsünüz, bu nə deməkdir bu? Bunun nə demək olduğu anlaya bilirsiniz yoxsa yox? Çünki onlar Moskvaya qulluq edirlər. Və bilərsiniz, imperiya heç bir vaxt əsarətdə saxladığı xalqın arasından məhz ona, yəni xalqa qulluq edən adamı vəzifəyə qoymur. Başa düşün bunu. Gec və ya tez istifadə edir öz xeyrinə, o xalqın əleyhinə. Budur, reallıq budur. Amma erməniləri bizimlə silahlandırırlar. Ona görə bütün bu Ermənistan-Azərbaycan münaqişəsi Rusiyanın planlaşdırdığı bir müharibədir və işğaldır. Amma vəziyyəti də bu dəqiqə Rusiya idarə edir. Mən ona görə deyirəm ki, Rusiyadan danışmadan,
biz heç bir suala cevap verə bilməyəcəyik. Azərbaycanda olan bütün türklər Azərbaycan xalqının bir hissəsidir. Biz həqiqətən bir xalqıq və kim bunu edirsə böyük qəbahətə yol verir. Buna yol vermək heç vaxtı olmaz. O ki, qaldı siyasətdə səhvə. Türkiyə vaxtilə siyasətdə böyük bir səhvə yol verdi. Məsələn, mənim ürəyim o sarı qamış əhvalatlarına görə yanacaqdır ömrümün axırına qədər. Türkiyənin ən cəngavər deməli əskərləri orada ruslar tərəfindən doğranmışdılar. Mən istəyirəm ki, türk əhvali həmişə dostunu da tanısın, düşmənini də tanısın. Rusiya axıra qədər sizin düşməniniz olacaq, onu bilin. Siz oradan para qazanın, gedin oradan nə tikirsiniz tikin, oradan turistləri gözəl qəbul edin, paralarını saxlayın Türkiyədə, öz bütün deməli yüngül sənayenizin mallarını göndərin Rusiyaya, qoyun Rus qadınları sizin corablarınızı, qalburqalarınızı geysin. Bəli, bunların hamısını mən tərəfdarıyam. Amma heç vaxtı Rusiyanı, əskərlərini Qafqaza buraxmaq olmaz. Azərbaycandan çıxıblar, bu böyük bir nailiyyətdir. Böyük başqa ölkələrdə qalıblar. Ona görə bunu qorumaq lazımdır. Ona görə heç vaxt Ermənistanda da sərhədləri açmaq lazım deyil. Nə vaxtı Ermənistan desə ki, mən Türkiyəyə heç bir ərazi iddiam yoxdur. Mən razıyam ki, Türk nümayəndə heyəti ilə oturum, tarixi əhvalatlara baxım, bu soyqırım məsələlərinə. İkincisi, ermənilərin törətdiyi soyqırımlarda öyrənilsin. Niyə görə bu barədə türklər yalnız müdafiədə dayanıblar? 18 bin Azərbaycanlı yalnız burada qırılır. Türkiyədə həmən o üsyan etmiş androniklər, daşnaqlar nə qədər türk qırıblar? Türk köylərini qırıblar. Bu barədə heç təbliğatınız zəifdir sizin. Mən hesab edirəm ki, Türkiyə böyük dövlətdir. Amerikada Türkiyə gündə gərək miting keçirsin. Gündə nümayiş etsin ki, erməni soyqırımını tanısınlar. Mən yadınızdadırsa bilmirəm, Azərbaycanın Türkiyə ilə tam birləşməsinə dəvət edirəm. Qazetlərdə kampaniya başlamışdır. Və bu kampaniyamı yalnız, bəli, bəli, mən onun tərəfdarıyam ki, biz tamamilə birləşək. Və nə ilə bunu mən argumentasiya edirəm? Argumentasiya edirəm ki, Azərbaycan demokratiyanı inkişaf edir. Türkiyədə demokrasi bizdə artıq inkişaf edir. Ona görə biz birləşsək, daha yaxşı olar. Azərbaycan yenidən ordu qurur, Türkiyədə NATO ordusudur. Türkiyə NATO-nun üzvüdür. Azərbaycan əskəri də NATO ordusunda olacaqdır. Amma ki, sözsüz ki, Azərbaycan suveren dövlətdir, ikinci Türk dövlətidir. Heydər Əliyev də bunu çox sevmədi. Yanındadır onda, mənə telefon açdı, mən artıq çalışmırdı. Bu 2001-ci ilin söhbətidir. Mən deməli, dəniz qırağında şezlongda uzanmışdım, bir dedim, telefonum deyil. Həylərə deyil, sənlə konuşmaq istəyir. Buyurun, canım prezident. Dəfəm, o nədir sən deyil, kampaniya başlamışsan Türkiyə ilə birləşmək. Dedim, canım prezident, mən indi tək, hür, deməli, müstəqil bir şəxsiyyədəm. Dedi, bura bax, sən heç vaxt məndən hür və müstəqil ola bilərsən. Yaxşı bir hədəydir. Dedi ki, mən səndən xahiş edirəm, bu kampaniyanı burax. Biz suveren dövlətik, Türkiyə bizim qardaş dövlətdir. Mənə əmr etdi, amma mən sizə demək istəyirəm, mən Türkiyəyə birləşməyim də, indi də tərəfdarıyam. Əziz vətənlər, dəyərli dostlar, mənə də gəlir ki, Vəfa, Allah rəhmət eləsin Vəfa müəllimə, yəni böyük insan idi, sağlığında qədri bilinmədi, çox təəssüf. Mənə gəlir ki, Vəfa müəllimin qısa söhbətindən sonra nəsə demək lazım deyil, ehtiyac yoxdur, sadəcə olaraq mən sizə imkan verməliyəm ki, bugün bizim efirdə gördükləriniz və eşitdikləriniz barədə özünüz təhlükdə düşünəsiniz. Ailə olaraq dostlar arasında eşitdiklərinizi müzakirə edəsiniz. Söhbətimiz isə sabah inşallah saat 21:00-da davam etdirəcəyik. Gecəniz xeyirə qalsın, var olun, sağ olun.